Elhamdülillahi nahmaduhu ve nestaînuhu ve nestağfiruh ve na'ûzu billahi min şurûri enfusina ve min seyyiâti a'mâlinâ. Men yehdihillahu fela mudille leh ve men yudlilhu fela hâdiye leh. Neşhedü en la ilâhe illallah vahdehu la şerîke leh ve neşhedü en seyyidenâ Muhammeden abduhu ve habibuhu ve resûluh. Amma ba'd fe ya ibâdallah اتقوا الله واطيعوه إن الله مع الذين اتقوا والذين هم محسنون قال الله تعالى في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم لقد خلقنا الإنسان في أحسن تقويم صدق الله العظيم Muhterem müminler, değerli kardeşler, bildiğiniz gibi Peygamberimizin doğularak dünyanı şereflendirdiği Rabbi'l-Evvel ayının 12. gecesi miladi tarihle 571. il aprel ayının 20'sine rast gelmişti. Artık neçe illerdir ki dünyada 14 aprelden 20 aprele kadar Peygamberimizin mübarek doğum haftası kimi qeyd olunmaqdadır. Yine Peygamberimizin mübarek doğum haftasının ərəfəsindeyik. Əslində hər gün, hər həftə, hər ay əziz Peyğəmbərimizlə birlikdə yaşayır kimi bir həssasiyyət içində olmamız gərəkir. Belə özəl həftələr isə bu yaxınlığı daha diri hala gətirmək üçündür. Onun əlindən yenidən tutmaq və könlümüzü ona açmaq üçündür. Şəxsiyyətimizdə ona daha çox bənzəmək üçündür. Onun gözəlliklərini mənimsəmək üçündür. Şiddətin, mərhəmətsizliyin, döyüşlərin baş alıb getdiyi bir dünyada ən təcili ehtiyac Muhammədi bir mərhəmət, şəfqət, digər insanları düşünüb qayğısına qalmaq və məhəbbətdir. Yaradılan hər şeyə mərhəmətlə yaxınlaşmaqdır. Təbii ki, bunu ən öncə rəhmət Peyğəmbərinin izindən gedənlər edəcək. Bu səbəblə hər birimiz ürəklərimizi onun məktəbində öyrədib yetişdirməklə, ondan aldığımız nurla mərhəmətli bir insan olmaq, mərhəmətli bir toplum qurmaq məcburiyyətindəyik. İnsanlıq şərəf və heysiyyəti o nurdan öyrənmişdir. O nur bütün aləmlər üçün bir rəhmət, başdan başa ədalət, təpədən dırnağa mərhəmət, ətə sümüyə bürünmüş bir hikmət, Allah'ın sevimlisi Hazreti Muhammed Aleyhisselam'dır. Zülmət qaranlıq olan dünyamıza o nurun doğuşuyla insanların dünyasına da ümid, mərhəmət və şərəf doğulmuşdur. Kölə olaraq əşya kimi alınıb satılan, qadın və ya zəif olduğu üçün itələnərək kənara atılan və öz əlləri ilə etdikləri, düzəltdikləri bütlərin qarşısında əyilən insanlar insanın nə demək olduğunu, şərəf və heysiyyətin nə məna verdiyini əziz Peyğəmbərimizdən öyrənmişdilər. Çünki ona endirilən Quran insanın yeryüzündə xəlifə olaraq ən gözəl bir şəkildə yaradıldığını, hər şeyin insan üçün, insanın isə Allaha qulluq üçün var edildiyini xəbər verməkdədir. Yəni, aləmlərin Rəbbi insan oğlunu özünə eşidib dinləyən bir müxatəb qəbul etməkdə ona öz müqəddəs kəlamı və ayələri ilə xitab etməkdədir. Dəyər qardaşlar, 8 yaşında kölə olaraq satılan Zeyd bin Harisəni Həzrəti Xədicə tərəfindən özünə hədiyə edilincə dərhal azad edən və ona bir çox yaxşılığı ilə yanaşı əsil insan kimi rəftar edən Peyğəmbərimiz Zeydin könlünü elə fəth eləmişdi ki, o özünü uzun zəhmət və məşəqqətli axtarışdan sonra tapan atası və əmisinə mən sizinlə getməyəcəyəm, mənə qarşı çox yaxşı rəftar edən Həzrət Muhammeddən ayrıla bilmərəm demiş və bütün sevdikləri arasından yalnız Peyğəmbərimizi seçmişdir. Məkkədə sıradan bir kölə ikən İslamla şərəflənən, İnsan olma dəyərini İslamdan öyrənən və Həzrət Əbubəkir tərəfindən azadlığına qovuşdurulan azadlıq divanəsi Bilalı əvvəl müəzzinliklə şərəfləndirən Peyğəmbərimiz qara dərili olanların
kiçik görülüp aşağılandığı bir zamanda onu çox böyük bir qələbəlik qarşısında azan oxumaq üçün Kəbənin üstünə çıxararaq irqi və sosial mənsubiyyəti nə olursa olsun insanlar arasında ayrı seçkilik salmama mesajını zehinlərə və könüllərə ən canlı şəkildə nəqş elətdirmişdir. Qadınların xor görüldüyü bir zamanda cənnət anaların ayaqları altındadır buyuran Peyğəmbərimiz qız uşağına sahib olmanın utanç vəsiləsi qəbul edildiyi bir dövrdə imamlığı sırasında öz qız nəvəsini çiyninə götürməklə qızları və qadınları şərəfləndirmişdir. Qız uşaqlarını baş tacı edən Əfəndimiz onların utanç deyil, iftixar vəsiləsi olması gərəkdiyini də zehinlərə yazmışdır. Əziz möminlər, bugün dünyamız insanlara şərəf, heysiyyət aşılayan o nura o qədər möhtaçdır və ən çox da ona möhtaçdır. Kədərlənərək ifadə edək ki, insan heysiyyət və şərəfi indiki vaxtda ayaqlar altındadır. Yalnız bəzi ölkələr neft və digər qaynaqlara sahib olsun. Böyük silah şirkətləri daha çox pul qazansın deyə döyüşlər çıxartmaqda. Körpələr, uşaqlar, qadınlar, yaşlılar bu döyüşdə qətl edilməkdə və insan şəxsiyyəti, müalicəsi çox çətin olan yaralar almaqdadır. Bir çox ölkələr yalnız bəziləri daha çox qazansın deyə sönən həyatlarla, qırılan ümidlərlə və zədələnən heysiyyatlarla, zədəli şərəflərlə doludur. Milyonlarla günahsız insanı qətl edən bu səbəblə kədərlənmək əvəzinə çox pul qazandım deyə özünü xoşbəxt sayan, iqtisadi və siyasi gücü əlində tutan bu zalım kəslərə öz Peyğəmbərindən heysiyyətli olmağı və başqasının heysiyyətinə hörmətlə yanaşmağı öyrənən müsəlmanlar dayan deməyəcəksə, bəs onda kim dayan deyəcək? Hədsiz hesabsız haqq pozuntularını, körpə ölümlərini, dözülməz zülümləri biz görməməzlikdən gəlib nəyimə lazım desək, bəs onda kim mane olacaq? Müasir dünyamızda köləlik şəkil dəyişdirmişdir. Qismən özünə azadlıq verilən insan pula, sərmayəyə və gücə kölə edilmişdir. Etiket, paltar, marka insanlığın qarşısına keçmiş. İnsan, insanın özü, könlü və xarakteri tərk edilmiş. Laqeydliyə məruz qalmışdır. İndiki vaxtda insanlar quşlar kimi uçmağı, balıqlar kimi üzməyi öyrənmişlər. Amma insan kimi gəzməyi unutmuşlar. Onlara insan olduqlarını öyrədəcək yeganə din İslam, yeganə öndər isə əziz Peyğəmbərimizdir. Dəyərli mömin qardaşlarım, doğuşu ilə dünyamızı nurlandıran Peyğəmbərimizin mesajlarının xüsusilə də insan heysiyyəti ilə əlaqədar sünnəsinin bütün insanların dünyasına doğulmasını təmənni edərək xütbəni bizə heysiyyət və şərəfi öyrədən o nur Peyğəmbərimizin bir hədis-i şərifi ilə bitirək. Əziz Peyğəmbərimiz əleyhissalam buyurur ki, hər müsəlmanın canı, qanı və isməti, yəni şərəf və heysiyyatını zədələmək digər müsəlmana haramdır. Hər müsəlmanın canı, qanı və isməti, şərəf və heysiyyatını zədələmək digər müsəlmana haramdır. Ələ inə əhsənəl kələm və əbləğə nizam, kələmullahil mərkil əzizil əlləm.